Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı dəstələri Neftçala rayonu icra hakimiyyətinin binasında xüsusi əməliyyat keçirir. Məlumata görə, bir müddət əvvəl binaya xüsusi təyinatlıların olduğu 4 qara cip gəlib. TTX binanın girişində xüsusi yoxlama məntəqəsi qurub. Binaya giriş qadağan edilib. Qeyd edək ki, hazırda Neftçala rayon icra hakimiyyətinə İsmail Vəliyev rəhbərlik edir. O, bu vəzifəyə 2011-ci ildə təyin edilib. Bundan əvvəl isə 2005-ci ildə Qobustan rayon icra hakimiyyətinin başçısı olub. Unikal.org saytının məlumatına görə Neftçalanın icra başçısı İsmail Vəliyev rüşvət alarkən DTX tərəfindən həbs edilib.